düştüyünə görə sən ikinci kəsişmədən əgər düzünə bir daşımız xeyir sizlə yenə Aqil Rəhimovdur. Səsini də eşitdiniz. Turalın verilişinə gedirəm. Deməli qısa müddət ora çatmalıyam. Sizə deməli tələsəndə qaydalar çərçivəsində sürət həddini saxlamaqla istifadə olunan bir metoddan partizan deməli partizan yollarından danışmaq istəyirəm. Bax indi adı mən düz gedirəm. Düz yol bilirəm ki, bu dəqiqə orada tıxac kimidir. Niyə görə insanlar konservativ olaraq bu yoldan düz gedirlər? Fikir verin. Deməli düz getmədim çünki qabaqda bilirəm ki, tıxac olacaq. Qarşıdakı avtomobili buraxırıq, sonra sola dönürük. Biz getməliyik hardasa təxminən Rus səfirliyi hələlik ATV-yə getmək üçün Rus səfirliyinin yanından çıxmalıyım. Fikir verin. Mən döndüm, yol burada daha boşdur. Qabağda yenə tıxac var. Mən getsəm orada da bir 3-4 dəqiqə vaxtımı itirəcəm. Mən ora getmirəm. Dönmüş qlarımı sağa yandırıram. Sağa dönmə icazə var. Məcburi hərəkət nişanı icazə verir. Bax orada maşınlar hamısı qalıb. Deməli biz getdik sağa. Sağa. Düzü biraz darısı qaldı, amma bomboşdur. Yəni sözümün canı odur ki, eyni bir məntəqəyə, beyin məntəqəsinə bir 10-15 dənə yol gedir. Ona görə sürücü həmişə deməli beynində 3-4 əlavə deməli ehtiyat variantı saxlamalıdır. Saxlamalıdır və görəndə ki, o əsas gedəcəyi yolda problemlər var, həmin o ehtiyat marşrutları işə salmalıdır. Fikir verin. Düzdür, asfalt ideal vəziyyətdə deyil, amma fikir verin, maşın adında bir şey yoxdur. Deməli belə, bu qadın gördü solda uşağını sevmir, niyə? Uşağını sevsiydi, o yol tərəfdən o uşağı saxlamazdı. Deməli, indi bu qadını da buraxaq, heç baxmır yola. Yola baxmır, piyada keçidi yoxdur, buradan keçir. Halbuki qanun deyir ki, gözlə görünən məsafədə piyada keçidi varsa, bax, gözlə görünən piyada keçidi var, o gəlib buradan keçməli idi. Əgər yoxdursa, həmin o deməli yol ayrıcından keçməli idi. Burada da maşın hazır, düzdür, 200 olaqda maşınlar durub. Onların da yanından haradasa bir qapı enində aralı keçirik ki, qapılarını açsalar ya hərəkətə başlasalar, qəfil bizə dəyməsinlər. Yol ayrıcılarında nə qədər tələssək də ayağımızı torumuza qoyuruq ki, nəzarət olunan ətalət sistemindən istifadə eləyək. Düz zolaqdan düz olar. Fikir verin, biz gəldik elə bir yerə çatdıq ki, deməli, sağ tərəfdən gəlsiydi, elə bir kəşkən yola gedicidi və aşağı düşəndə elə bir ki, deməli, Səhiyyə Nazirliyinin idarəsində tərəf düşəndə orada da tıxaclar olacaqdı, ondan sonra Bakıxanovda da uzun müddət svetofor yanacaqdı, amma biz sola dönməyəcəyik, dönmək fikrimiz də yoxdur, buradan heç dönməyə icazə də yoxdur. Biz bilə-bilə bura gəlmişik ki, partizan yollarından istifadə eləyək. Partizan yolları, partizan cığırları. Ona görə də biz Rus səfirliyin yanından çıxmaq üçün biz nə edirik? Biz hələ ki düz gedirik. Düz gedirik. Burada da çox təcrübəli sürücülər bilir. Bilməyənlərə də xəbər verim ki, bizim yolda bu dəqiqə yol ayrıcı gəlir. Nizamlanmayan yol ayrıcıdır. Bizə baş yol işarəsi var. Baş yolun istiqamətinin deməli, baş yolun istiqamətinin dəyişməsi aşağıda nişanı var və biz orada görürük ki, deməli, bizə də baş yoldur, soldan gələnlərə də baş yoldur. Soldan gələnlər bizə yol vermədilər, çünki onlar sol əlimizdədir. Getdik. Hə, fikir verdiniz, qarşıdakı avtomobil sola dönmək üçün sağa verdi, sağa verdi. Sonra birdən belə sola getdi. Piyada keçidində adam olsaydı biz onları buraxardıq. Yoxdur. Deməli, bu yol gedir, elə bil ki, aşağı düşürük, svetofordan Rus səfirliyə tərəf gedirik. Buradan da mən həmişə aşağı baxıram. Əgər aşağıda, bax, aşağıda əgər tıxac varsa, orada da bu dəqiqə tıxac var. Mən düz gedmirəm, fikir verin. Mən buradan sağa dönürəm, növbəti partizan cığırını seçirəm. Çünki düz getsidim, orada 3-4 dəqiqədə orada vaxt itirəcəkdim. Həmin aşağı düşəcəyim yola, paralel yola yaxınlaşıb sola dönəcəm. Bu maşın hərəkətə başladı, dönmə ışıqları yandırmadı. Biz sola dönəcəyik, ona görə müvafiq tərəfi götürürük. Baxmayaraq bizə yaşıldı, ayağımız torumuzdadır, nəzarət olunan ətalət sistemindən istifadə edirik. Ondan sonra həmin Rus səfirliyinə düşəcəyimiz yola paralel yoldur, burada da maşın adına az olur.
belə. Burada bizə baş yol çatmır, baş yol. Çünki belə çıxır ki, biz sağ əlimizə yol verməliyik. Halbuki onlara yol ver nişanı var. Biz Bakıda yaşadığımıza görə və sağdakı yoldan dəfələrlə gəldiyimizə görə bunu bilirik. Amma belə olmamalıdır. Şəhərin qonağı hardan bilsin ki, orada yol ver və ya stop nişanı var. Şəhərin qonağı tormuz vericiydi ki, sağ əlini burasın və daldan zərbə alacaqdır. Və bundan sonra indi svetofor yaşıl yananda biz sağa dönüb, elə bil ki, üzü Atavaya tərəf deməli, gedəcək. İnformasiya tələsəndə partizan zolaqlarından istifadə barədə gedirdi. Diqqətinizə görə çox sağ olun.